Kəramət haqqında bunu demək istəyirəm ki, orada meyxana haqqında mənfi danışır, meyxana haqqında mənfi rəy bildirir. Ən azından meyxana haqqında nəsə danışan adam özü bir söz sahibi olmalıdır və meyxana qədər heç olmasa səviyyəsi olmalıdır. Kəramətin kimlik göz qabağında. Kəramət kimdir ki, durun meyxana haqqında, meyxana deyənlər haqqında bir nəsə mənfi bir şey danışır. Adını yazısı qoyub, onu heç bir hələ bir verilişə, heç bir yerə bir yazılar haqqında danışmağa çağırmayıblar. Neçə dənə verilişdən qovulublar və yazdıqları da göz qabağında 3-4 dənə kitab, nə bilim, kitab da ki, bu dəqiqə buraxmaq pulun olan bir şeydir. Kim nə qədər sizə kitab buraxa bilər. Bunun da kitabları, əgər bir maraqlı kitabı bir şey olsaydı, kitablarından danışardı. O kitabın ancaq vərəqləri nədəsə istifadə olunmaq üçün lazım ola bilər. Mənə gəlir Kəramətin kitabının başqa şey lazım olsa bir şey deyil. Qaldı ki, bu bizim haqqımızda nəsə danışmağa meyxan deyənlər belə, meyxan deyənlər belə. Danışır ki, mən buna zəng vurmuşam, demişəm ki, meyxan haqqında niyə mənfi rəy bildirirsən? Deyib ki, Azərbaycan Konstitusiyası mənə icazə verir. Mən demişəm, burada dağ başı zatdır, sən elə deyirsən. Harada oldu bu söhbət? Bu adam mənim üstümə şər atır, böhtan atır. Hansısa verilişlərdən birində deyir ki, meyxana mənasız bir şeydir, sənə sonunda deyə bilmirsən. Harada olub bu şey? Bu yalan deyir, böhtan atır. Və söhbət ondan gəlir ki, mən buna bir dəfə zəng vurmuşam Kəramətə. Demişəm ki, qardaş, gəl oturaq sənə söhbət edəsən, niyə meyxan haqqında belə mənfi rəylər bildirirsən? Deyim ki, mənim vaxtım yoxdur. Deyim ki, vaxtını onda oturaq söhbət elədi. Yox, mən oturub söhbət eləməyi də istəmirəm. Məni də narahat edən adamı lazımı qurumlar onun haqqında ölçü götürəcəklər. Mən də başa düşmüşəm artıq bu hansı fikirdə olan bir insandır. Buradan bizim söhbətimiz bağlandı. Mən tanıdım bunu, özünü də, sənətini də. İndi də bu adam durur, meyxana haqqında mənfi rəylər bildirir. Mənim bu insan haqqında artıq heç bir sözüm yoxdur. Çünki artıq bunun özünü də tanıdım, sənətini də tanıdım. Yəni bu adam budur da, bunu qoyduq qırağa. Deməli, belə çıxır ki, ya mən buna ağız-bağız verməliyəm, oradan nəsə deməlidir, mən buradan da cavab verməliyəm. Burada insan abır həyası gedir, onun itirəcək bir şey yoxdur, amma məndə çox şey var. Ya üstünə getməliyəm, gəl oturaq bir görək niyə beylirsən, onda da lazım qurumlar mənim haqqında ölçü götürür. Ya da ki, sakit yanmalıyım, gözləməliyim, bağızına gələn danışmalıdır, biz də qulaq asmalıyıq. Mənim iradım bunu efirə çağıran aparıcılardadır ki, belə insanlar dəvət edirlər, bu da reyting xəttinə gəlir, elə bir sənətkarlar haqqında elə bir şeylər danışırlar ki, hətta utanmaz qıradan o aparıcılar da baxırlar, bunu qoşurlar, buna gülürlər. Bu da elə aparıcıların qeyri-peşəkarlığını bildirir. Yəni, mənə əsas qınadığım adamlar o aparıcılardır. Yəni, bu insan özü məlum məsələdir kimdir. Və mənim qınadığım bir-iki həmkarlarımız ki, bunlar kəramətlə yaxınlıqları var. Sizin kəramətlə nə yaxınlığınız ola bilər ki, bu bizim sənətimizin, qazandığımız çörəyi, olduğumuz sənəti pisləyir və siz ondan yaxınlıq edirsiniz. Yəni, belə çıxır ki, özün yaxşı insansan, məşğul olduğun sənət pisdir.